Sovet ordusu 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə Bakıda törətdiyi qırğınları bir neçə gün sonra Lənkəranda təkrarladı. Haftuni meşələrində dinç sakinlər qanına qəltan edildi. Əli qana bulaşmış Sovet ordusuna qarşı Lənkəranlılar da etiraz səsini ucaltmışdı. Bunun qarşısını almaq üçün Lənkərana ordu yeridildi. Sovet ordusunun hərbiçiləri xalq hərəkatı nümayəndələrindən güya silahları qeyd şərtsiz təhvil verməyə tələb edirdi. Bununla da dinc əhaliyə divan tutmaqla hələ qorxu gəlirdilər. Belə olan təqdirdə onlarla vətənpərvər Lənkəranlı şəhərdə törədilə biləcək kütləvi qırğının qarşısını almaq üçün Sovet ordusunun diqqətini yayındırmaq məqsədi ilə meşələrə çəkilmişdi. Meşədə isə əliyalın sakinlər mühasirəyə düşmüşdü. Deməli o vaxtı bura çayxana idi, o mağazan yox idi. Oturmuşdu orada, görür tan geldi, pilometle zorla kaldı burada, çakini gözler. Fırladı, lilerin de bu tarafa. O tan orada çıkanda, binada tir sesi idi, ne idi? Fırlandı, iki ne var burada, burada. Ata bala ne, öyle orada da sakladı. Kovanı da meşada idi. Meşada bir de buradan geldiler. 50 ne var, yüzde vertalı lütle geldiler, düştüler. Gittiler dağa. Dağda orada atışma olup, buna kura yemeye gelmişti buraya, ıslalığı. Burada atışma olandan sonra dayı bunlar istifat edemediler de kalsınlar öz yerlerini tutsunlar. Neyse o vayoni de onlar geldiler. Rus. Yarısını Ruslar geldiler, yarısını onlardan cami bir nefer vurdular. Bir nefer vurdular da bizden ise paşı kırdılar da yarısını orada meşada kırdılar. Yarısı da geldi vertolyotla. O dağın atayında sağladılar, hani bayağı idiler de hani. Sovet qoşununun özbaşınalıqlarına qarşı çıxan könüllülər adi ov silahları ilə də olsa onlara müqavimət göstərməyə çalışırdı. Əsas məqsəd hücuma keçən hərbiçiləri şəhərdən uzaqlaşdırmaqla nahaq qanın tökülməsinin qarşısını almaq idi. Nəticədə meşədə Vaqif, Şahin və Rəhim Məmmədovlar, Salman Baxşıyev və Rövşən Bədalov şəhid olmuşdu. Mühasiriyə düşdükdən sonra isə sağ ələ keçirilənləri vəhşicəsinə döyə-döyə Sovet ordusu helikopterlə Lənkərandan uzaqlaşdırmışdı. Yanvarın 25-i biz gəldik bura. Pansionatda yerləşdi. Ayın 26-sı artıq gruplara bölünüb, məşəyə çəkilməli idi. Kinorta saatlarına yaxın danışıqlar təklif eləmişdi. Təqribən neçə nəfər idiniz? Ümumi qrup çox idi. Bizim qrupda 60 nəfər idi. Onlardan 10 nəfərin ayırıb Qabağcadan göndərmişdim. Sumaq dağına ki, müşahidə məntəqəsi qursunlar ki, görək nə var, nə yox, hadisələri bizə çatırsınlar. Özümüz də hazırlaşırdı dağılışmağa. 3 qrupa bölünmüşdük. Hücum qəflətən oldu. Biz lazım olan mövqəyə çata bilmədi. Mühasirəyə düşdü. Ümumilikdə 300-ə yaxın könüllü var idi. Ümumilikdə Azərbaycanın müstəqilliyi uğrunda mübarizədə şəhidlik zirvəsinə ucalanlardan 11-i Lənkəranlı idi. Onlardan 5-i Telman Bağırov, Mircəmal Əbülfətov, Asif Əsədullayev, Əflatun Kazımov və Azad Mirzəyev yanvarın 19-undan 20-sinə keçən gecə Bakıda şəhid olub. Azadlıq hərəkatının 46 üzvü isə Rusiyadakı həbsxanaya göndərilib. Bugün həmin hadisələr 11 şəhidin şəhadət günü Milli Azadlıq Hərəkatının hünər sərnaməsi kimi xatırlanır. 31 ildir ki, yerli sakinlər Lənkərandakı şəhidlər xiyabanını ziyarət etməklə vətən uğrunda şəhid olan həmyerlilərinin xatirəsini əziz tuturlar.